Fil seslendi, oyun start götürdü. Kadri Borges topa ilk topunu şeyden futbolcu oldu. Medvedev'den uzun ötürme yere doğru ünvanla çarptı. Şantakyes cezalandırabilir. Zubir, Kadri, yerden Zubir, divar paslaşması, Zubir ilerleyir, Zubir zərbə mövqeyine çıkır, zərbəsini edir Mehdi Cənnətov ve son anda Slavik Alxasov təhlükəni soğuşturdu, küncdən zərbə olacaq. Özü deyilə zərbə ilə yıkınlaşdırdı. Cənnətov da irəli uzun ötürmə, Bəhlul Mustafazadə qabaqladı burada hər kəsi. Hamidu Keita sürət yığır, amma onu Kevin Medina üstələdi. Bəhlul Mustafazadə, Hamidu Keita, Keita zərbəsi son anda Bəhlul. İlkin Muradov korneri yerinə yetirir. Cərmə meydançasında 5 lira futbolçusu yer alır. Ötürmə gəldi qapı önünə. Başla zərbə Hamidu Keita'dan. Dəqiq alın. Və qapçı mövqeyində də məhz Şahidin Məhəmməd Əliyevə. Bugün oyun şansı kazandırıp Qurban Qurbanov bu arada Zubir'in pressingi, Zubir topu aldı, Zubir cərmə meydası daxil oldu, Zubir ötürməlisini verdi, zərbə qapıya doğru, top qapıdan yan keçir və yenə də son toxunuş zirə futbolçularından penalti nöqtəsinin yaxınlığına topu göndərdi və orada artıq Ramin Şeydəyev qüvvətli zərbə ilə onu qapıya göndərməyə hazırlaşırdır ki buna müdafiəçilər imkan vermədilər. Slavik Alxasov bu önündə Qismət Aliyev dərhal peydə oldu. Abdullah Zubir. Herkes oynadı. Qaraqarayev uzaqdan zərbə olacaq mı? Zərbə gəlir və top qapının üstündən keçir. Son həftələr əlamətdar oldu. Belə ki o milli komanda forması ilə ilk qoluna imza atdı. Məhz bir qədər əvvəl xatırlatdığım Şimali Makedoniya yoldaşlıq görüşündə komandamızın ilk qoluna məhz Elvin imza atmışdı. Bu arada Zirənin əks hücumu Hamidu Keita cərmə meydanına daxil oldu. Hamidu Keita iti bucağı altındadır amma Kevin Medina son anda ikinci cəhddən artıq topu Keita'dan almağı bacardı. Baxı burada Kevin Medina qaydan pozmamışdı əlbəttə ki. Sadəcə sərt mübarizə var idi və 2-1 də aldı. Hamidu Keita aldacı fəndini onu qeyd etmək lazımdır. Fahruddin ötürmədə səhifə yol verir. İlkin Muradov topu qazandırır zirəyə. Rəhim Sadıqov zərbə mövqeyində zərbəsi və Fahruddin Məhəmməd Əliyev özü öz səhifini düzəltdi. Klassik aldacı fərdləri amma işə yaramadı. Mərkəzi oynadı. Qaraqarayev ayaq saxladı. Sağ cinahlı oynadı Maksim Medvedev. Cərmə meydançısına baxır, topu ötürür. Kadiyə top çarmar. Qaraqarayev Elvin Cəfərquliyevin zərbəsi və Mehdi Cənnətovun seyvi. Növbət dəfə oyunun ən yaxşılarından biri olduğunu ispatladı. Bitiricili mənasında da Rəhim Sadıqovla oynadı. Slavik Alxasov. Slavikdən irəli. Toral Bayramov qarşıladı. Coşkun Düniyev. Onun üçün də Qarabağ yad klub deyil. Slavik Alxasov sol cinahda hücuma qoşulur. Qapı qarşısında topu ötürür. Zərbə indirən olacaq mı? Coşkunun zərbəsi almadı. İkinci cəhd. Daha bir zərbə. Qarabağ futbolçularından top qayıdır. Əllə oyuna işarə edir Coşkun Düniyev. Coşkun Düniyev ikinci cəhddən zərbəsi. Top burada Kevin Medina'nın əlinə deyib və deyməyib. Bunu dəqiq söyləmək asan deyil. Amma deyibsə belə əl təbii vəziyyətdə idi. Öndə Ramin Əhmədov var, Zubir. Andacı fərdlər geriyə ötürmək. İsmail İbrahimli zərbə qapıya doğru. Mehdi Cənnətov iki cəhddən topu ələ keçirir və bu yəqin ki artıq son deməkdir. Son həmləsi çox təhlükəli alındı Qarabağın, amma bundan da istifadə edə bilmədi Qurban Qurbanov yetirmələri və Qarabağ zirə qarşılaşması qolsuz heç-heçə ilə yekunlaşdı.